baxmamışdan öncə kanala abunə ol və videoları Qax rayonunda xəsarətlə nəticələnən yol qəzası baş verib. Məlumatına görə hadisə axşam saatlarında Marsan kəndində qeydə alınıb. Qax rayonunun Fıstıqlı kənd sakini İbrahim Rəhimov idarə etdiyi VAZ 2106 markalı 34-052 dövlət qeydiyyat nişanlı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq kənd sakininə məxsus həyətyanı sahənin dəmir hasarına və qaz xəttinə çırpılıb. Qəza zamanı İbrahim Rəhimov və sərnişin Ceyhun Nurullayev müxtəlif dərəcəli xəsarətlər alıblar. Yaralılar Qax rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hadisə yerinə polis əməkdaşları və təcili tibbi yardım briqadası cəlb olunub. Qəza zamanı qaz borusunun zədələnməsi səbəbindən Marsan kəndinə təbii qazın verilişi müvəqqəti dayandırılıb. Faktla bağlı araşdırma aparılır.